Yine de çok çalmamışım. Bilinir ki məşğul olur. Havada hiss olunur ki evde məşğul olunur. Çünkü parmağda tezləşmə hiss edirsən. Yoxsa bağlıca bəbələr kimi çalıqlar eləşə olur. Məşğul olmaq lazım. Baş verin. Görürsən? Axı ki bu sözü kimdən?
Thank you.
əllər belə eləsin ki, aslında bir dənə, bir dənə buradan ikinci dəfə. Məndə verir, sonra çalır. İkinci dəfə. Üç, dörd. Tü tü tü. Pis haqqız kimi uzadır, o bir sürü.